canlı kitap layihəsi Narın dəstəyiyle yayımlanır. Nar təhsil və elmə, mədəniyyət və maariflənmənin təbliğinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, maariflənməni təşviq eləməkdir. İnsanların mütaliyə vərdişlərini inkişaf elətdirərək səmərəli vaxt keçirmələrinə dəstək məqsədi ilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Nəcəf bəy Vəzirov Ev tərbiyəsinin bir şəkli Əfradi əhli məclis Bayraməli bəy 62 yaşında Asaqqal Avropa libasında Şahmar bəy Onun qardaşı 55 yaşında Saqqalı hənalı İbarətlə danışan Çərkəz libasında Səftərqulu 26 yaşında Avropa libasında Başında papaq Rəsul 16 yaşında Məktəbxana libasında Bayraməli bəyin oğlanları Əskər Bayraməli bəyin nökəri 18 yaşında Köhnə libasda Əvalat vaqi olur Sübh vaxtı Bayraməli bəyin otağında Səftərqulu oturub Bikev kürsü üstə Rəsul taxt üstə uzanıb Otağın ortasında miz Və onun üstə bir neçə piyalə Və çaydan Əskər ayaq üstə küncdə Səftərqulu Ah, bu da bir gün deyil biz çəkirik. Allah kəssin belə diriliyi, belə günü. Vallahi mən heç bu evə girmək istəmirəm, elə zəhləm gedib. Evə gələndə elə bil ki, məni cəhənnəmə aparırlar. Mümkün deyil ki, kişi səni görə, sənə acı söz deməyə. Görürsən, danışmağa bir söz tapmayanda başlayır, Rəsul oxumur, sənin boynu yerə soxum, hərgah sən oxusaydın, Rəsul da sənə baxıb oxuyardı. Güya ki, mən Rəsulun qabağında dururam, deyirəm oxuma. Ah, kişi məni elə darıxdırıb ki, vallahi istəyirəm, elə özümü boğam öldürəm. Rəsulda da insaf yoxdur. Əskər, yəni kişi yalan deyir? Vallahi yox. Budur, bax, düz gözünün içinə deyirəm, oxumur, gedir, gəzir, gəzir, gəlir, deyir ki, dərsə getmişdim. O da belə gedir, soruşur, bilir ki, getməyib, gəlir evə, Biz bir çarənin başına kül əliyir. Barı bu zəhmətə görə, əziyyətə görə doyunca adama çörək verə, yenə dərd yarıdır. Onu da vermir. Səftərqulu. Rəsul da nə oxuyan kimi oxuyur, nə oxumayan kimi oxumur. Mən də gündə 5 yol evdən qovluram. Mən hara gedim, qardaş? Getdim, necə dolanım? Əlimdən nə iş gəlir? Acından ölənəm ki, ölənəm. Rəsul, bax, canım sənə qurban. Axır, mən sənin qardaşınam. Mənə yazığın gəlsin, oxu. Atamızın 200 min manatdan artıq varı var. Qardaşı Şahmar bəyi tanımırsan ki, əlimizdən alar? Oxu. Əskər. Rəsul, sən Allah dur ayağa, heç olmasa kitabı al əlinə. Bari görsün ki, güya dərsini öyrənirsən. Bəlkə bu dəfə, bu sabah ertə baş beynimiz getməsin. Allah xatiri üçün. Rəsul. Əskər. Elə bircə sən qalmışdın. Gərək sən də mənə öyrədəydin. Allah mənim atamı öldürsün ki, səni də mənim başıma mindirib. Səftərqulu, qorxur, neynəsin, ay başına dönüm. Yalandan da olsa kitabı al əlinə, bəlkə Allah rəhm eləyə, bugün salamat ötüşək. Bax, əskər, sən şahidi ol ki, mən Rəsula deyirəm ki, qardaş, oxu. Sonra kişi deməsin ki, sən qoymursan Rəsulu oxumağa. Əskər, Rəsul oxumur, atanız da gündə 5 yol dəftəri çıxardır, qoyur qabağına, vurur çörtkəyə. Rəsulun müəlliminə bir belə vermişəm, bir elə vermişəm. Bizi də acından qırır. Bircə deyin görüm, mən yetimin taxsırı nədir? Rəsul, dəxi bəsdir. Vallah, billah, tallah, mən bir gün ya özümü zəhərləyib öldürəcəyəm, ya ki gedib özümü araza atacağım. Vəssalam, kişi məni bu məqama gətirib. Səftərqulu, pəh, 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 bu da bir söz oldu.
Gedib özümü suya atacağam, zəhər içəcəyəm. Bəli, qabağına duran olacaq. Ki elə Allahdan onu istəmirmi? Rəsul, belə gün belə əziyyət çəkməkdənsə bir yol ölüb qutarmaq min pay yaxşıdır. Əsgər, kişidən bir qəpik çıxanda elə bil ki canı çıxır. Qatıq çörək, qatıq çörək, tut qurusu çörək, biraz keyf kök olanda bozbaş. Bir deyən gərək, akşi milyonun var, boğazına niyə çatı salmısan, ölməyəcəksən. Ananızı bir cındır palton içində ölənəcən saxladı. Atanız belə kişidir. Səftər qulu, yalan danışma, axmaq oğlu axmaq. Əgər mən oxusaydım, məni Parisə göndərmək istəyirdi. Rəsul oxusa min min verər, adamın üstündə Allahı var. İndi elə bu saat vermir, Rəsulda insaf yoxdur. Rəsul, mən oxuram, özüm billəm, oxumuram, özüm billəm. Heç kimə borc deyil. Əgər sən özüm belə qoçaqsan, bəs niyə oxumadın? Səftər qulu, atam məni tutubdur ki, gərək bir kilə tamam eləyəsən. Mən də bacarmıram. Neyniyim, qabiliyyət yoxdur. Allah verməyib. Özümü öldürüm, baş üstə, öldürürəm. Səftər qulu, mən heç zat bilmirəm, ancaq onu qanıram ki, yazıq olmuşam, fəqir olmuşam. Kişi məni evdən qovsa, bir gündə dolanmağa taqətim yoxdur. Ona görə də mən sənə yalvarıram, sən oxusan, məndən əl çəkər, bir parça çörək mən də yiyərəm. Rəsul, tələsmə Səftər qulu, az qalıbdır. Ya mən özümü öldürəcəyəm, ya iki onu, mən dəxi dözə bilmərəm. Əskər qapıya tərəf gedib, aman günüdür, başınıza dönüm, yavaş danışın, yavaş danışın. Zəhər torbası yuxudan ayılıb gəlmək istəyir. Rəsul, kitabı al əlinə, başına dönüm, tez-tez, qurban olum. Rəsul, cəhənnəmə gəlsin, göra gəlsin, ölsə də kitabı əlimə almayacağım. Əskər balaca sövdlə, Mirzə Türəqqa budur ha gəlir, Əldə Fəlaqqa budur ha gəlir. Döyməyə sizi ya incitməyə, hıqqana hıqqana budur ha, gəlir. Qaçır. Səftər qulu tez-tez. Rəsul, aman günüdür, dur başına dönüm, dur kitabı al əlinə, dur canım qurban, dur. Rəsul, mənə yazığın gəlsin. Bayram Əli bəy daxil olur, ayağında çuz, əlində məhrəba, başı açıq, acıqlı ətrafa baxır. Əskər, əskər, çağırır. Əskər tez daxil olub, bəli ağa, kənara, necə murdardı, başınıza dönüm. Bayram Əli bəy rişxəndlə, samavar kimdən ötürü qoyulub əskər bəy? Neçə qonağımız var Allah qoysa? Axır sənin dədən də həmişə bilirəm, kənddə 8 abbaslıq çay içirsən, niyə içməyəsən əskər bəy? Bu samavarı gözün görür ya yox? Cavab ver, məlun oğlu məlun, görürsən ya yox? Əskər, niyə görmürəm, kör ha deyiləm? Bayram Əli bəy, xeyr, görmürsən. Və mən bu saat sənə sübut eləyərəm ki, görmürsən. Özün də bizim bu Səftər qulu bəy kimi körsən və bu Rəsul bəy kimi tənbəlsən. Əskər kənara, Allahın verən günü elə belə sübut eləyir. Bayram Əli bəy, ağa, sən ki deyirsən, mən samavarı görmürəm. Neynək, mən də deyirəm ki, görmürəm. Sonra nə buyurursunuz? Bayram Əli bəy, sonra əskər bəy, canına dərd buyururam, vərəm buyururam. Heyvan oğla heyvan, məhər bu samavarı bir yol təmizləyəndə nə olar? Canın çıxar? Əskər kənara, yenə iş axtarır başınıza dönüm. Bayram Əli bəyə, bu samavar alınan gündən indiyə kimi heç ona əl dəyməyib. Elə belədir belə, mən başıma nə kül töküm? Bayram Əli bəy, yaxşı cavab verdin, sən elə dur. Oğlanlarına, siz mənə deyin görün mən kiməm. Rəsul ağa, sən heç zəhmət çəkib yerindən tərpənmə. Necə ki yatmısan, elə də kör öküz kimi yat. Sonra danışarıq. Səftər quluya, sualıma cavab. Ha, yadından çıxdı, hafizə qalmayıbdı. Üzünə bax, sifətinə bax, gücdü. Bığına bax, bığına, Rüstəmi zaldı zalım oğlu zalım. Səftər qulu, vallah başa düşə bilmirəm məndən nə istəyirsiniz? Bayram Əli bəy, əlbəttə başa düşə bilməzsin. Başda ağıl varmı ki başa düşəsən? Başa düşə bilmirəm. Təzə xəbərdir. Səftər qulu, ağlım yoxdur, ağlı hardan tapım, buyur görək. Bayram Əli bəy,
Allah hamıya ağıl verir. Sənə də vermişdi. Amma sən ağlını puç elədin. Gözünün içinə baxanda mən aşkar görürəm ki, sən ağlını puç eləmsən. Səftər qulu. Vallah mən bilmirəm sən məndən nə istəyirsən. Qana bilmirəm, nə qədər ki fikir eləyirəm, qana bilmirəm. İstəyir getsin Bayram Əli bəy. Burada dur. Hara gedirsən? Səndən söz soruşuram. Yoxsa istəyirsən yıxım qarnına təpikləyim? Əskər kənara. Kaftar yenə cambaza çıxıb. Öl ha. Səftər qulu. Mənim axır taxtırım nədir ki yıxıb qarnıma döyəsən? Görək nə etmişəm. Mən uşaq deyiləm ki. Bayram Əli bəy. Uşaq deyilsən yəqin. 25 yaşında bığlar Rüstəm Zalın bığları tək çəkilib qulaqlarının dibinə. Başda bir tozcan ağıl yox. Səftər qulu. Estağfurullah. İstəyir getsin. Bayram Əli bəy. Dayan dur, yoxsa belinin qozun çıxardaram. Səftər qulu oturur. Baş üstə, kənara. Vallahi qanmıram bu məndən nə istəyir. Bayram Əli bəy Rəsula. Çolaq öküz, buyur görək. Ləcəşi, kakaya ças reçi. Səkdə, fasilə. Bilmirsən? Vay, vay, kül mənim başıma. Əskər. Ləcəşi, kakaya ças reçi. Əskər, mən bilmirəm, ayağa başına dönüm. Kənara, qudurmuş itə dönüb yenə. Bayram Əli bəy. Siz bilmədiniz, amma Səftər qulu ona bülbül kimi cavab verəcək. Rüstəm İzal, buyur görək. Qanmaz uşaqları, mən sizin atanızam ya yox. Səftər qulu, atamızsan. Bayram Əli bəy. Mən bu saat sizə sübut eləyərəm ki, mən sizin atanız deyiləm. Ya ki, siz məni ata hesab eləmirsiniz. Əskər kənara. Yenə sübutun başı açıldı. Allah sən saxla. Şahmar bəy daxil olur. Dadaş, yarım saatdir mən sizin söhbətinizə o biri otaqdan qulaq asıram. Nə bahis olub sizin bu qədər qəzəbnak olmağınıza? Mən lazım bilirəm sizdən müxlisanə təvəqqə eləyəm ki, siz bir qədər səbr fərmayiş eləyəsiz. Bayram Əli bəy, mənim günüm itin günü. Otur qardaş, dərdimi sənə deyim. Gör, heç dünyada belə müsibət olarmı ki, mənim başıma gəlir? Oğlanlarıma baxanda bilərsən ki, mən dünyada nə əziyyət çəkirəm. Bu iki fərzəndlərdən bir kör qız çox yaxşıdır. Yüz-yüz verirəm və vermişəm, heç birisindən bir şey çıxmadı. Şahmar bəy, dadaş, biraz səbir buyurun. Mən bu avanlardan bir iki sual eləyim. Görün, bunlar nə mərtəbədə ağıl şuur sahibidirlər. Mənim əzizlərim, mən sizdən səbri tamamilən göftügü eləyəcəyim. Gərək mənim suallarıma diqqəti lazimi ilə müvafiqi qayidə cavab deyə olasız. Əskər kənara. Mən itəm əgər bu danışıqdan bir şey başa düşdümsə, bu yazıqlar nə inəsinlər? Şahmar bəy. Bilmək istəyirəm, nə tərbiyyət və şuur sahiblidirlər bizim cənablar? Bayram Əli bəy. Belə tərbiyyət sahibləridirlər ki, axsaqqal ataları gəlir otağa, birisi kör öküz təki yıxılıb taxtın üstündə, biri də əyləşib xanzada kimi. Heç bir yerindən tərpənmək istəmirlər, lazım bilmirlər ayağa durub ehtiram eləsinlər. O ki qaldı oxumağa, bu barədə əvəzləri yoxdur. Şahmar bəy, Səftər qulu, atan otağa daxil olanda, ya ki küçədə rast gələndə, lazım bilirsən ayağa durub baş əymək, yoxsa lazım bilmirsən? Səftər qulu, atam bir dəqiqə bir yerdə durmur. Hər saatda 100 dəfə çölə çıxır, içəri girir. Mən həmişə gərək ayağa durub baş vuram. Bayram Əli bəy, yoxsa qorxursan başın boş olmağına görə düşüb itə, ona görə baş vurmağa cürət eləmirsən. Heyf deyil ki baş yenə. Murdar oğlu murdar, cavabına bax, cavabına. Mən həmişə gərək ayağa duram. Yamsılıyır. Duranda canın çıxar, murdar olarsan. Bığına bax, bığına, boyuna bax. Əskər kənara. Zalım oğlu yenə ölçür. Şahmar bəy. Dadaş, indi bildim ki, sizin zəmuni asiman səbriviz varmış. And olsun xudaya, bir türfətül eyində dərilərin boğazlarından tülkü dərisi kimi soyardım hər gah mənim uşaqlarımdan birisi mənə belə cavab versəydi. Bayram Əli bəy. Durun ayağa,
Hər ikiniz sürünün mənim evimdən. Gözüm sizi görməsin. Rədd olun başımdan. Gedin nə tör dolanmaq istəyirsiz dolanın. Vəssalam. Niyə tərpənmirsiz? Yoxsa istəyirsiz boynunuza bir 5-10 da yapışdırım? Şahmar bəy. Dadaş, sənə fəda olun. Bir qədər səbir buyurun. Səfdər qulu, hələ demək bu sənin atandı. Çox yaxşı. Bu evə girəndə ayağa durmağı lazım bilmirsən. Çünki o bir dəqiqə necə ki özün deyirsən bir yerdə durmur. Mən sənin axsaqqala minəm. Görək mən gələndə ayağa niyə durmadın? Buyur görək. Əsgər kənara. Ay özün öləsən, mən də dedim görəsən nə deyəcək. Səfdər qulu. Durmadım, durmadım. Görək məni öldürməyimi gərək. Baş üstə, bundan sonra durram. Şahmar bəy. Baş üstə, bundan sonra durram. Bu bir cavab olmadı. Bəs indiyə kimi öz borcunu niyə mülahizə eləməmsən? Yox, əzizim, yaxşı danış. Mənə qandır görüm, indiyə kimi niyə durmurdun? Mən ildə bir dəfə bu evə gəlləm, onda da belə hürmət? Eyibdir sizə. Axır sən 25 yaşında olansan. Bayram Əli bəy. O Qarabağlı bəy oxuyan həciv nə tör idi? Deyirlər, məsəldir məşhur törüyən itdən. Xeyr, belə deyil. Deyirlər, məsəldir bitər öz kökü üstə ot. Axırda törüyən itdən olur köpək oğlu. Şahmar bəy. Dadaş, bu yaxşı olmadı. Bu sözün bir ucu da sizə toxunur. Əsgər kənara, çox əcəb oldu. Belədir ki, belədir. Bayram Əli bəy. Eybi yoxdur, yaxşı sözlərdir. Əsgər, qoçağım, de görüm nə tördü. Əsgər. Şahmar ağa buyurur ki, bir ucu sizə toxunur. Mən qələt elərəm, deyə bilmərəm. Bayram Əli bəy. Eybi yoxdur, de. Əsgər mərdanə. O Qarabağlı belə oxuyurdu. Var özgə vilayətdə də tək-tək köpək oğlu, hədsizdir bu viranədə bir şək köpək oğlu. Məşhur məsəldir ki, bitər ot öz kökü üstə, səgdən törüyən axır olar səg köpək oğlu. Azərbaycan ədəbiyyatına müraciət eləmişik və Nəcəf bəy Vəzirovun Ev Tərbiyəsinin Bir Şəkli əsərini piyesini oxumağa başlamışam, saatımızın əvvəlindən davam eləyəcəyik. Bayram Əli bəy oğlanlarına. Əgər siz bu 5 kəlmə sözü bir ayda öyrənə bilsəz, mən adıma alabaş qoyaram. Sizdə o şuur yoxdur, yox. Əsgər kənara. Cəmaat, siz öləsiz, bu 5 kəlmə sözü Qarabağlı bəy bunun özünə 3 ayda öyrədə bilmədi. Şahmar bəy, mətləbdən uzaq düşdük. Mənim əzizlərim, sualıma cavab. Əsgər kənara. Füzul oğlu, füzul bəsti də. Səfdər qulu. Əgər şuur yoxdur, tərbiyə yoxdur, dəxi bizdən nə istəyirsiniz? Allah xatirinə, dəxi bəsdir, bizi incitməyin, yazıq. Qoyun bu sabah ertə görək nə var? Şahmar bəy, Səfdər qulu, bildim sən nə karəsən. Kifayətdir. Rəsul, qardaşım, sən niyə əmin evə girəndə ayağa durmadın, əzizim? Rəsul, ağlıma gəlmədi, durmadım. Bayram Əli bəy, hələ belə işlər dursun kənara. Dərsə niyə getmirsən, bir şuur oğlu, bir şuur? Mən axır hər bir saata 2 manat pul verirəm. Rəsul, pul vermirsən, o da dərs vermək istəmir. Mən də getmirəm, qutardı getdi. Bayram Əli bəy kitabça çıxardı. Mən pul vermirəm, mən pul vermirəm. Yalan danışma, qotur oğlu, qotur. Şahmar. Bircə otur burada, bir dəqiqə buyur, bir deyim, sən də sal. Şahmar bəy çötkəyə salır. Yanvarda vermişəm 50 manat, sal. Şahmar bəy, bu 50 manat. Əsgər kənara, əvvəl axır çötkə gələcəkdir ortaya, öləsən elə ay milyoncu. Bayram Əli bəy, mart ayında 78 manat. Şahmar bəy, 128 manat. Bayram Əli bəy, mayda 111 manat pul və 3 putdan 10 girvənkə kəm yağ. Putu 12 manatdan. Bu deyilər, əsgər, neçə elər? Əsgər, 2 putu 24, o da 9, 33 manat elər. Şahmar bəy, bərək Allah əsgər. Bu elər 271 manat.
Çox puldu, bunun altından çıxmaq olmaz. Əsgər kənara. Onda boğazınıza çatı salın. Bayram Əli bəy. Bu hesaba baxanda mənim 10 illik geri düşür. Ay mürtədin balası. Canıma od düşür, ay qotur oğlu qotur. Ölürəm, ay zalim oğlu. Əsgər kənara. Öl ha, öl ha. Şahmar bəy. Dadaş, ondan keçib. İndi neynəmək gərək, barı heç olmasa bunlar bir tərbiyyət olmasınlar. Əmiləri içəri girəndə ayağa dursunlar. Bayram Əli bəy Səftər qulunu ortalığa çəkib. Sən bundan nə tərbiyyət gözləyirsən? Bir buna bax, sifətinə bax, bığına bax, bığına. Səftər qulu. Kişi, Allaha bax, əstəğfurullah. Bayram Əli bəy, əstəğfurullah deyəndə məni döyəcəksən. Çıx, çölə çıx. İtəliyir. Gör necə murdardır ha, yaxın duranda iti verir. Sürün. Səftəri qulu gedə-gedə. Qorxma, o iməndən gəlmir. Şahmar bəy, tüfü, belə evlad olarmı? Allah qırsın sizi. Mən belə hərəkətlərə dözə bilmərəm. Gedir. Rəsul getmək istəyir. Bayram Əli bəy, kağızı cibindən çıxardıb. Dayan, oxu. Oxu, qotur, oğlu, qotur. Oxu, 50 manat pul istəyir. 5 yol dərsə getməmişsən, məlun, oğlu, məlun. Özü yazır ki, getməmsən. O mənə borclu deyil, deyir. Belə iş olar? Rəsul, oxumuram, oxumuram, oxumuram. Məndən nə istəyirsən, öldürəcəksən? Qabiliyyət yoxdur, oxumuram. Bayram Əli bəy, dərzi Arakelin oğlu bugün sabah həkim gəlir. Ay, şuursuz oğlu, şuursuz. Karapetin oğlu injenerdi, niyə ölmürsən? Niyə çatlamırsan, ay binamız oğlu binamız? Mən axır od tutub yanıram. Rəsul, belə tək sənin acığını oxumayacağım, ölsən də oxumayacağım. Əsgər kənara, iş yoğunladı, mən qaçım. Qaçır. Bayram Əli bəy Rəsulun qulağından tutur. Oxumayacaqsan, oxumayacaqsan, qulağın bərk dartıb. Yaxşıdır, yaxşıdır. Rəsul, əl çək, əl çək, əl çək deyirəm sənə. Əstəğfurullah. Bayram Əli bəy. Dəxi mənim canımı boğazıma yığdın sən. Yaxşıdır. İti döyməzlər. Ay itin balası. Rəsul. Əl çək demirəm sənə. Boğazından tutub yıxır taxtının üstə. Bu da yaxşıdır. Sən məni təngə getirdin. Bu da yaxşıdır. Əsgər daxil olub. Odva. Heylə başına dönüm. Heylə. Pərdə. 1875. Nar təhsil və elmə, mədəniyyət və mariflənmənin təbliğinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əlçatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə, həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, mariflənməni təşviq eləməkdir. İnsanların mütaliyə vərdişlərini inkişaf elətdirərək səmərəli vaxt keçirmələrinə dəstək məqsədi ilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlanır.